Salam değerli dostlar, her birinizi hoş gördük. Beni bu görkemde görmeyinizden korkmayın. Sadece sizlerin fantaziyasını bir eləkdən keçirmeyi, fantaziyanızın işe düşünmesini istiyordum. Bu biraz da kırışığınız açılsın. Ne istesiniz yoza bilirsiniz. Bizde maşallah yozmalar yaxşı alınır. Kimsə desin ki, həmişə riskli şeyler danışır. Bəzi dostlar var, abunəçilər müraciət edir ki, ehtiyatlı olun. Ay nə bilim, sən danışan kimi tutub aparacaqlar. Elə bilsinlər ki, güya üzümü ona görə gizlətmişəm. Bəziləri düşünsün ki, saqqalım uzanıb, o karantin dönəmidir, onu gizlətmək üçün eləmişəm. Biri düşünsün ki, dişim şişib, onu gizlədirəm. Nə bilim, bəzisi düşünsün ki, əskərlər yanımdadır, deyirlər, üzünü örtməsən, çəkilişə icazə vermirəm. Belə də düşünə bilərsiniz. Nə düşünürsünüz, düşünün. Amma bilirəm ki, ən çox düşündüyünüz məlum pandemiya sindromudur, məlum koronavirus xəstəliyiylə bağlı düşüncələrdir. Çünki elə bir hal yaradıblar ki, başqa şey düşünməyə zaten imkan da yoxdur. Toy, düğün, dostluq, yoldaşlıq, görüş, səfər və s. hətta pul qalıb arxa fonda. Ancaq bu xəstəlik, hər gün baxırıq operativ qərargahın siyasına, bugün nə qədər adam çıxardırlar, koronavirus, nə qədər yoluxma çıxır, ölüm halı və s. Çox sual verirlər mənə, baxmayaraq ki, hər dəfə danışıram, az qala həftədə iki dəfə bu barədə danışıram, amma yenə də soruşurlar ki, bunun axırı necə olacaq, mən hardan bilim, mən həkim deyirəm. Məni narahat edən odur ki, Ümumdünya Səhiyyə Təşkilatı bütün ölkələrə sanki tapşırıq verib ki, bizim xəttimizdən qırağa çıxmayın, bizim dediyimizdən kənara çıxmayın. Əks təqdirdə, hətta rəsim deyib ki, əks təqdirdə sanksiyalar tətbiq olunacaq. Bu çox xoşa gəlməz bir haldır. Hətta iyunun ortalarında İtaliya dedi ki, biz onun dərmanını tapmışıq, müalicə metodunu tapmışıq. Ən azı öldürücü formatda olmayacaq. Ölüm hadisəsi, ölüm nəticəsi olmayacaq. İtaliyanı məhkəməyə verdi Ümumdünya Səhiyyə Təşkilatı. Bax, bu məsələlər adamı narahat eləyir. Sosial şəbəkələrdə də lətfə fason bir şey yazmışdılar ki, koronavirus gələndən başqa xəstəlikdən ölən yoxdur. Deyir, mən varamsa başqa yolum ola bilməz. Zarafat olsa da, lətifə olsa da, əslində bunun alt qatlarında dərin mənalar var. Doğrudan da belədir. Məsələn, jurnalistlər əgər qorxmurlarsa, indi jurnalistlərimiz çox hər şeydən az qala qorxan bir zümrüyə çevrilir. Getdikcə sürətlənir bu. Adi bir şey. Sorğu keçirdin, görün ilin ilk yarısında nəticələrə görə sorğu keçirin, görün hansı xəstəlikdən nə qədər adam ölüb Azərbaycanda. Həmişə yazırdınız da, xərçən xəstəliyindən, nə bilim, alkoqoldan, narkotikadan, narkomaniyadan və s. yol qəzalarını az qala hər həftə yazırdınız. Yenə yazın, görün bu yarım ildə, tək Azərbaycan yox, dünyanın heç bir yeri bunu eləmir. Eləsinlər, yarım ildə nə qədər adam ölüb. Yəqin ki, 0 ya 1 faiz civarında olacaq bunlar. Ona görə də istərdim ki, burada da çox şeylər ortaya çıxacaq. Yəni bu, mən bilirsiniz, əslində mən hər şey deyirəm bundan, anlayanlar üçün. Çox adam da anlamır. Bəzisi, nə bilim, indi ancaq yəqin ki, diqqət mənim üzümün gözümün bağlı olmağında olacaq. Çünki bəziləri hətta neçə dəfə deyə bilər ki, bəsdir danışdın, başını aşağı sal, nə bilim, səni tutacaqlar, səni aparacaqlar. Mən demirəm ki, mənim qayğıma qalın, mən deyirəm, mənim dediyimdən nəticə çıxarın. Təbii ki, dediyimdə bir məna görürsünüzsə, bir məntiq görürsünüzsə, doğrudan da bir o xilasa gedən, ayılmağa gedən yolda təşəbbüs kimi dəyərləndirirsə fikirlərimi, o mənada deyirəm, fikir verin, dəyər verin. Amma biri deyir, sən aparacaqlar, nə bilim, neyinəyəcəklər, başını sal aşağı işini gör. Sabah deməli, Qarabağda olanda deyəcəklər, başını aşağı sal işini gör, nəyinə lazımdır, elə sənə qalır. Bax, bizi bədbəxt edən hallar budur. Gecə söhbətləri verilişimizdə bu barədə xüsusi danışmışdım. Nəyinə, amma
Heç kim baxmır, az adam baxır. Hamı ancaq gündəlik bürcünə baxır, sabah mənim bürcümü nə gözləyir, sonra da elə bu hardan çıxdı, bu kafir hardan çıxdı, bu yalancı hardan çıxdı, sən hardan bilirsən, fırıldaq falan. Amma o bir tərəflərə baxmırlar. Deməli, onların özünün səviyyəsi odur ki, elə sabah görür mənim bürcümə bu iki cümlədə nə deyir. Amma ora yazırsan ki, bizi bəlaya tuş gətirənlər, bizi bu hala kimlər saldı. Belə-belə videolar olanda heç ümumiyyətlə baxmırlar. Yüklənməkdən qorxurlar yəqin. Bilirsiniz, olmamalıdır. Qarabağ istəyirik deyirik, bir tərəfdən deyirik ki, heç kim ölməsin. Ölməsə, onda bağışlayın, geçsin də. Ona görə də ciddi. Yəqin indi də kimsə ilk dəfə bu barədə danışdığımı işləyir. Əslində, heç nə danışmadım, olanları çatdırdım. Amma olmaz. Mən bu günlərdə sevindirən bir şey də oldu ki, döyüş yoldaşımız Mərd oğul Azərbaycan siyasi arenasında belə deyim, saz saqqal ağardan dostumuz var, Səfər Turancı. 3-4 gün qabaq ağır vəziyyətdə qızdırması filan qalxmışdı. Ağır vəziyyətdə apardılar xəstəxanaya, hətta yer yoxdur deyib yaxın buraxmırdılar. Xeyli xəstəxananın girişində qalmışdı. Çox yerə müraciət edəndən sonra axırı palataya yerləşdirdilər. Dedilər ki, bəs təbii ki, dərhal koronavirus diaqnozu qoyuldu. Üstünə bir 3 gün filan keçəndən sonra bildim ki, daha öz telefonu işləmir. Məlum səbəbə görə dostlara zəng vurdum, halını soruşdum, dedilər artıq evdədir. Yəqin ki, onu da sağalmış xəstələr siyahısına yazdılar. Əsas odur, sağ salamat olsun. Özü ilə də danışdıq. Sosial şəbəkədə də artıq fəaliyyətini davam elətdirir. Hər şey qaydasındadır, deyir evdəyəm. Qoy gün o gün olsun, hansı xəstəlikdən olur olsun o ağrı çəkənlər, əziyyət çəkənlər sağ salamat olsunlar. İstənilən infeksiya, yoluxma bizim xalqdan, bizim millətdən, dünyamızdan, xeyirxalq insanlardan uzaq olsun.